Jack məni zorla nişanlayıblar. Torbağı tikiblər? İnansan evlənmək istəmirəm. Sevmirsən onu? Başa düşmədim. Tüneli o və şeqo. Biz tərəfdə elə şey olmayır. Tapişərlər, istəşərlər, evlənərlər. İndi güyəsən pullu kişi istəmirsən, hə? Kül qoyum təpəmə. Adam bu boyda heç durum olmaz. Bu nə səviyyəsiz suallarda verirsən? Miyəni dənizdən çıxardığın üçün təşəkkür edirəm. Salam aleykum. Ay, əllöy ki salam. Dümbələk. Bir dəqiqə dəyin görmək, bura mənim zonamdır. Sən təpdir burdan. Davaya idi nafiq. Oy, vəhşi. Bu nədir tutuf sən əlində? Ay, nə gözəl şəkildi. Rəssamsan? Allah ləyəq o verməsin, bu nədir? Qoltuğu altında 40 mil. Görsən necə gözəldir, sanki gözlər qəlbini göstərir. Bu böyük talahtı sən insanları hiss edirsən. Səni də hiss edirəm. Nə hiss edirsən? Tər iyi və öldüm burada.